Aleyküm və rəhmətullah, əziz və dəyərli izləyicilərimiz. Atlar Qaleri Parfümeriya şəbəkəsi yeniliklərlə sizin qarşınızdadır. Hədiyyəlik qutularımız gəlib. İnşallah bir-bir sizə göstərəcəm bunları. Baxın, belə gözəl qablar gəlib. Vilur, üstü vilurdur. Bu formada da var qablarımız. Gördüyünüz kimi yeni qablar, fərqli dizaynda. Belə lentli qablarımız da var. Bununla eynidir, demək olar bu qutu ilə içi. Amma bu lentlədir, gördüyünüz kimi. Sonra belə lentli qutularımız gəlib, üstü parfum yazılan. Bu da sandıq formasındadır. Bunun da üstündə parfum sözü yazılıb. Gördünüz, bax belə qutularımız gəlib. İnşallah sonra belə qutularımız var yeni. Bir də belə sumka formasında olan qutularımız gəlib təzə. Amma ən dizaynda olan, baxın, bu qutudur, gül və gördüyünüz kimi bu formada. Bu qutulardan kim əldə etmək istəsə, Atlar Qalerinin 4 filialının 4-ünə də yaxınlaşa bilər. Bura Əcəmi filialıdır, İnşaatçılar, Nərimanov, Bakıxan filiallarına yaxınlaşıb bu qutulardan əldə edə bilər. Əssalamu aleykum və rəhmətullah.